5 ildə 5 dənə müstəntiq dəyişirilib. 5 dəyişirilən müstəntiqin 5-i də eyni qərarı yazaraq mana göndəriblər. Kanalımıza müraciət edən müharibə iştirakçısı Namazlı Kamalə Nəsib qızı bildirir ki, 5 il bundan öncə böyrəyini notarial qaydada Elsəvər Rəsulova satıb və Gürcüstanda xəstəxanalardan birində köçürmə edilib. Elsəvər əməliyyatdan sonra ona 5000 manat verib, geri qalan 6000 manatı isə Bakıya qayıtdıqdan sonra verəcəyini bildirib. Kamalə xanım 5 ildir hələ də o pulu ala bilmədiyini, həmin şəxs tərəfindən aldadıldığını deyir. Daha ətraflı öz dilindən eşidək. Mən Namazlı Kamalə Nəsib qızı, Azərbaycan Respublikasının müharibə veteraniyam. 9 il qüsursuz xidmət eləmişəm və onun qarşılığında satmış olduğum böyrəyin pulunu 5 ildə ala bilmirəm. 5 ildə 5 dənə müstəntiq dəyişirilib. 5 dəyişirilən müstəntiqin 5-i də eyni qərarı yazaraq mənə göndəriblər. Yəni, ən azından bir dənə cümlə dəyişiklikləri olsa, mən heç belə pis olmaram. Eyni kompüterdən, eyni printerdən çıxmış qərarı göndərirlər mənə. Və nə göndəriblər? Mən 11000 manata satmışam böyrəyimi. Bunun razılaşması da olub. Yasamal rayon ərazisində, notariusların birində razılaşma olub. Məndən şəxsiyyət vəsiqəmin kopyasını alıblar, imza atdırıblar. Və 11000 manata böyrəyimi satmağa razılığımız olub. Mən Gürcüstan Respublikasında Lanseti klinikasında əməliyyat olmuşam. Əməliyyatdan 4 gün sonra xəstəxanadan çıxanda Rəsulov Elsəvər Həmzoğlu, yəni böyrəyimi bir gün üstündə daşıyan insan qudası mənə 5000 manat pul verib, Gürcüstandan Azərbaycana yola salıblar. Gəlmişəm, 5000 manatın yerdə qalan 6000 manatını Bakıya gələndən sonra ödəyəcəklərinə söz veriblər və üstündən 5 il keçib bugünə kimi ödənilmir. Bunun qarşılığında bildirmək istəyirəm ki, qərarda göstərilib ki, Rəsulov Elsəvər deyir ki, mən 4000 manat Kəmalə xanımın Unibanka olan borcunu ödəmişəm. Onun qarşılığında Unibank mənə rəsmi sənət verib. Mənim Unibanka olan borcum 2095 manat 50 qəpik. Mən onsuz da bunları danmıram. Mən deyirəm ki, Rəsulov Elsəvər Həmzoğlu mənə 5000 manat pul ödəyib və banka olan borcumu Rəsulov Elsəvər Həmzoğlu ilk dəfə mənə telefonla deyəndə ki, sənin banka 2400 manat borcum var və onun 1200 manatını mən özündən ödəyib, 1200 manata sağ verəcəyim puldan çıxacağını söyləmişdi, mən onu bilirdim. Sadəcə qərarda 4000 manat yazılmağından mən şok oldum. Onun üzərinə də Unibankdan kağız aldım. Unibank mənə bildirdi ki, sənin 4000 manat borcun olmayıb. Yerdə qalan pulumu istəyirəm, başqa heç bir şey istəmirəm. Və buradan da sizin vasitənizlə, cənab baş prokuror Kamran Əliyevə səslənirəm.